Gəncədə yanğın hadisəsi baş verib. Apa TV-nin yerli bürosunun məlumatına görə hadisə şəhərin Vaqif küçəsində qeydə alınıb. 1968-ci il təvəllüdlü Akif Nəsibova məxsus 20 kvadrat metr olan mağaza anidən alışıb və yanğına çevrilib. Dərhal hadisə yerinə Fövqəladə Hallar Nazirliyinin yanğın söndürən texnikası və canlı qüvvəsi cəlb olunub. Yanğın zamanı ümumi sahəsi 20 kvadrat metr olan ərzaq mağazasının tavanı, dam örtüyü və rəflərə yığılan ərzaq malları yanaraq yararsız hala düşüb. Mağazaya bitişik olan ev və mağazanın qalan hissəsi yanğından mühafizə olunub. Yanğın yanğından mühafizə bölmələri tərəfindən söndürülüb. İlkin məlumata görə mağaza sahibinə 4-5 min manatədək ziyan dəyib. Hadisənin baş vermə səbəbləri araşdırılır. Fuad Nazimovlu, Elşad Cəfərov, Fizzə İsmayilova, APA TV Gəncə